Şabran rayonunda suvarma sistemleri idarəsi əməkdaşlarının gördüyü tədbirlər nəticəsində cari suvarma mövsümündə təsərrüfat sahibləri suvarma suyu ilə təmin edilib. Hazırda Şabranda növbəti suvarma mövsümünə hazırlıq işlərinə start verilib. Bu məqsədlə 7000 metr uzunluğunda olan torpaq məcralı ağalıq kanalı beton üzlüyə alınıb. Həmin kanallarda 100 kilometrindən artıq hissəsini beton üzlüyə almışıq. Hər il olmaqla su itkilərinin qarşısını almaq məqsədilə, vətəndaşları vaxtında suvarma suyu ilə təmin etmək məqsədilə hər il 7-8 kilometr torpaq məcralı kanal qurğuları ilə birlikdə təmin olunub beton üzlüyə alınır. Şabran Suvarma Sistemləri İdarəsi əməkdaşları tərəfindən sahələrin suvarılmasını təşkil etmə məqsədilə torpaq kanallar Lil və Kölköstan təmizlənir. Su istifadəçilərini vaxtında suyla təmin etmək məqsədilə, su itkisinin qarşısını almaq məqsədilə vaxtaşırı kanallarımızda ildə 2 dəfə, elə kanal var 2 dəfə ildən təmizləmə işləri aparılır ki, vaxtında su istifadəçilərini suvarma suyu ilə təmin edə bilək. Qeyd edək ki, hazırda Şabranda 27 min hektar əkinə yararlı torpağı suvarmaq üçün 764 kilometr uzunluğunda təsərrüfat daxili və təsərrüfatlar arası suvarma kanalından istifadə olunur.